Hello dear students. Bu gün mən sizə 19 dekabrda keçirilmiş sınaq imtahanında olan sualları izahını verəcəm. Ümid edirəm ki, hər biriniz bu sınaqdan uğurla keçmisiniz. İndi isə sualların izahına baxaq. 1-ci sual. How many books we have? Kitabların sayı və bizim burada 9 kitabımız var. 9 ingilis dilində nine deməkdir. 8, 8, 10, 10. Üçüncü cavablı da B variantı olur. Üçüncü sual. Please answer the question. 11 scholars 11 rəqəmidir. Düzgün cavab D variantı. 10 ten 12 twelve. Üçüncü sual. Who is 16 photos people in the picture? Şəkildəki insanlar hansı millətdəndir? Baxırıq geyimlərinə baxsaq, görünüşlərinə baxsaq, onda tez tapa bilərik ki, bunlar Çinlilərdir. Chinese. Düzgün cavab A variantı. E, Russian Red, America, America deməkdir. What color is it? Bu hansı rəngdir? Gəncə baxırıq. Bu mavi rəngdir. Düzgün cavab C variantı, blue. Yellow sarı, red qırmızı deməkdir. 5-ci sual. What number is it? Bu hansı rəqəmdir? 15. 15 uşaqlar 15, 15 deməkdir. Düzgün cavab B variantı. 14, 14, 16, 16. 6-cı sual. For following words translation. Aşağıdakı sözlərin tərcüməsini tap. Mother nədir uşaqlar? Mother ana. Father nədir? Bacı sister. 7-ci cavab A variantı olur buradan. E, 7-ci sual. How many trees we have? Neçə ağacımız var? Uşaqlar, burada gördüyünüz kimi bizim 8 ağacımız var. 8-in gələsinin də 8 deməkdir. 7 7, 9 9. 3-cü cavab B isəndə sual. Bu ism nə tərcə şəkildəki çimdir. Şəkildə baxırıq. Ha. Şəkildə nə görürük, uşaqlar, kim görürük? Həkim. Həkim ingilis dilində nədir? Doctor. Bax həkim olduğunu boynunda astığı, addətən bilə bilərik, geyimindən bilə bilərik. Deməli, A variantında doctor həkim, pilot, pilot, diaqnozçu, teacher müəllim. 9-cu sual. Find the following word translation. Find the translation of the word below. What is the correct answer for the word "father"? Father means father. And the 10th question. What is in the picture? Who is it? Look, children, from the uniform and from the hat, you can know that this is a police officer. What is "police" in English? Police. The correct answer is A əbərləntində e, pilot e, yenə də diri pilot təcrübəçisi Dağdır Həkim. Əziz uşaqlar, suallarımızın izahı burada bitdi. Əm e, indi edirəm ki, e, yeni şeylər öyrəndiniz burdan. Növbəti sınaqlarda sizə uğurlar. See you later.